hansısa bir aktyora və rejissora sadəcə bir filminə görə simpatiya bəsləyə bilərsən. Mən belə çoxlu nümunələr çəkə bilərəm. Ancaq mənim Velişimin qəhrəmanı çox gözəl bir film çəkib, Pəncərə filmi. İnternat həyatındakı uşaqların həyat tərzi, onların yaşadığı hadisələr çox ağırlı bir mövzudur. Bu film bütün zamanlarda aktualdır və bugünlərim Şəxsi Əşyalar Verilişinin qonağı əməkdar incəsənət xadimi, rejissor, senarist, aktyor Ənvər Əbluzdur. Taleyiniz mənim əlimdədir. İstəsəm sizi kolona göndərirəm, istəsəm dəlixanaya. Onunla da məhv olub gedərsiniz. Üsyan başçılarına bax. Vallah düz deyiblər, yetimə yaxşılıq yoxdur da. Biz yetim deyilik. Sən yetimdən də betərsən. Kaş buranın direktoru mən olaydım, çox demirəm, bircə il. Onda mən bilərdim, neynərdim.